Salam, mən Aynə Salmanlı. Bugün sizə danışacağım ədad mövzusunu. Ədad nədir ümumiyyətlə? Gəlin buna baxaq. Ədad cümlədə sözlərin təsir gücünü artıran köməkçi bir nitq hissəsidir. Birinci başlayaq ədadın məna növlərindən, sonra isə keçək ədadın onomliyinə. Baxaq, ədadın hansı məna növləri var? 1. Qüvvətləndirici ədadlar hansılardır? Nə, necə, əla, daha çox, olduqca, elə, elə yox, belə daha doğrusu, axır, düz, dadə, ki, bir də ha. Bunlar nədir? Qüvvətləndirici ədadlar. Sonra gəlir dəqiqləşdirici ədadlar. Hansılardır? Elə, məhz, əsil. Məhdudlaşdırıcı ədadlar hansılardır? Bir, bircə, tək, təkcə, yalnız, ancaq. Sonra son ədadlar. Bəs, məgər, bəyən, yəni, mıxsudur və ki. Aha, bir dənə yəni əlavə edir bura. Bunlar da nədir? Sual ədadlarıdır. Sonra arzu ədadları hansılardır? Kar, barı, təki, gərək, bircə. Təsdiq və inkar ədadları bəli, xeyir, hə, yox, heç, əsla. Əmr ədadları di, gör, bax, qoy, gəlsinə, bir də sana üstü ki şəkilsilə. Gəlin indi bunların onomimiyinə baxaq. Görək bunlar nə zaman ədad olur, nə zaman başqa nitq hissəsi olur. Əvvəl ədaddan ədada baxaq. Ha ədadı həm əmr ədadı ola bilər, həm də qüvvətləndirici ədad ola bilər. Fərqi nədir? Əgər əmr şəklində qoşulursa, deməli, əmr şəklinə qoşularsa, bir də ola bilər, deməli, qüvvətləndirici. Əmr şəklində qoşulanda əmrə dağıt olur. Məsələn, deyir, gəl ha və yaxud da gəlin ha. Əmr şəklində qoşulduğu üçün burada bu əmrə dağıtıdır. Amma desə, gəlməlisən ha. Əmr şəkli deyil, başqa bir şəkildir. Deməli, olacaq burada qüvvətləndirici ədad. Və yaxud da ismi xəbərlərə də qoşula bilər, fərqi yoxdur. İsmi xəbərlərə də qoşulsa, yenə də qüvvətləndirici ədad olacaq. Amma əmr şəklində qoşulsa, olacaq əmr ədad. Məsələn, deyir, bugün hava çox istidir, ha. Burada nə olacaq? Qüvvətləndirici ədad. Sonra dadə, deyil mi? İzah eləmişdir, bizdə bu nə vaxt bağlayıcı olur, nə vaxt ədad olur, bir də deyirəm. Əgər sadalanma varsa, iştirak varsa, olacaq bağlayıcı. Məsələn, deyir, sən də gəl. Burada olacaq bağlayıcı. Amma desə, sən gəl də cümlənin sadəcə təsir gücünü artırır. Burada olacaq ədad. Ədad olanda əsasən xəbərlərdən sonra gəlir. Deməli, sən də gəl, burada nə var? Sadalanma var. Yəni, o da gəlsin, o biri də gəlsin, sən də gəl. Burada olacaq bağlayıcı, çünki sadalanma intonasiyası var. Amma, deyir, dərslərimi oxuyaram da, burada nədir? Qüvvətlənmək var. Yəni, sözün təsir gücünü artırır. Bir var, deyir ki, dərslərimi oxuyaram. Bir də var, deyir, oxuyaram da, burada olacaq qüvvətləndirici ədad. Sonra ki, bağlayıcı da ola bilər, ədad da ola bilər. Məsələn, deyir ki, gəl, bunu bağlayıcıda daha ətraflı izah edəmişəm. Sən ki, bilirsən. Deməli, deyir ki, gəl, burada olacaq bağlayıcı. Çünki aydınlaşdırır. Ümumiyyətlə ki, aydınlaşdırma bağlayıcıdır. Baxın, burada o biri cümlədə nə deyəcəyini aydınlaşdırır. Bax, gəl deyir, düzdür. Yəni, deyir ki, nəyi izah edəcək o biri cümlə. Ona görə burada bağlayıcıdır. Özünə bağlayıcısı aydınlaşdırma. Amma burada nədir? Ədad. Çünki cümlənin təsir gücünü artırır. Bir var deyir, sən bilirsən, bir var sən ki bilirsən, neynə də cümlənin təsir gücünü artırdı. Bağlayıcı olanda özündən sonra vergül olur, ədad olanda vergül olur. Ancaq amma ələz olanda bağlayıcı olur. Amma olanda bağlayıcı olur, tək-təkçi olanda yalnız bircə əvəz eləyəndə ədad olur. Məsələn, deyir ki, xəstə idi, ancaq gəlmişdi. Baxın, xəstə idi, ancaq gəldi. Nəyə əvəz edə bilərəm? Xəstə idi, amma gəldi. Özü bağlayıcı olanda özündən əvvəl vergül işarəsi qoyulur. İki cümləyin birbirinə bağlayır. Demək, xəstə idi, amma gəldi. Burada nədir? Bağlayıcıdır. Baxın, yazıram, bağlayıcı. Amma desəm ki, məni ancaq o anlayır. Məni ancaq o anlayır. Burada nə olacaq? Ədad. Nəyə görə? Çünki nəyə əvəz edə bilərəm? Təkcə ilə əvəz edə bilərəm. Məni təkcə o anlayır. Yalnız o anlayır.
tək-təkcənə də əvəz eləyəndə nə olacaq? Ədat olacaq. Say və ədat omonimliyinə baxaq. Bir ola bilər, say ola bilər ədat. Məsələn, deyək, bir üçdən kiçikdir. Burada bir sözü saydı. İndi neçə sualını verə bilməyəcəm burada, çünki isimləşib nə sualını verməliyəm, amma bir rəqəmi üç rəqəmindən kiçikdir. Bir, neçə? Bir. Deməli, burada nədir? Say. Amma desəm, bir imkan ver də. Bir imkan ver. Burada nədir? Say deyil, ədaddır. Haradan bilirəm? İki ilə əvəz edirəm. İki imkan ver də deyə bilərəmmi? Xeyr. İki ilə əvəz edə bilmirəmsə, deməli, bu rəqəm deyilmiş, say deyilmiş. Bəs nədir? Cümlənin təsir gücünü artıran ədaddır. Çox sözü. Bir sətir çoxalma dərəcəsinin üzərindən ədad olanlar. Məsələn, deyil, çox gözəl. Burada nədir? Ədad. Çoxaltmanın üzərindən ədad. Bir də var bir ki, say ola bilər, məsələn, çox insan. Zərf ola bilər, məsələn, çox danışır. Yanında isim gətirsək say olar, feil gətirsək zərf olar. Burada isə nədir? Ədaddır, qüvvətləndirici ədad. Düz sözü. Ola bilər sifət, məsələn, düz yol. Burada nədir sifət? Necə yol? Düz yol. Zərf ola bilər, məsələn, düz yazdı. Necə yazdı? Düz yazdı. Burada zərf. Qabları düz. Burada feil ola bilər. Feil. Bir də deyir, düz vaxtında gəldi. Düz vaxtında, lap vaxtında. Düz vaxtında gəldi. Burada nə olacaq? Ədad. Görsünüz, sadəcə təsir gücünü artırıb. Burada bunlar çıxartmaq olmur cümlədən. Çıxartsaq, məna itəcək var. Düz yazdı, sadəcə yazdıysa, cümlədəki həmin məna qalmayacaq. Çünki orada necə yazdığını deməliyik yaxud biz. Və yaxud da qabları düz cümləsində düzü çıxarda bilərəmmi cümlədən? Yox, çünki əsas nitqisəsidir. Amma burada əsas nitqisəsi deyil deyə, məsələn, vaxtında gəldi. Belə də deyə bilərəm, düz vaxtında gəldi də deyə bilərəm. Yəni, heç bir əhəmiyyəti yoxdur, sadəcə qüvvətləndirir cümləni. Sonra tək sözü. Ola bilər sifət, ola bilər zərf, ola bilər ədad. Məsələn, yazaq, deyir, tək insan, tək insan, nə olacaq burada? Sifət, insan. Tək yaşayır desəm, olacaq zərf, tək yaşayır, zərf. Amma desəm ki, məni tək o anlayır. Tək o anlayır. Burada mənimlə izləyə bilirəm. Yalnız o anlayır, ancaq o anlayır, təkcə o anlayır. Sinonimlərlə də əvəz edirəm, görürəm burada nədir? Ədaddır və suala cavab verməyə cümlədən çıxartsam məna dəyişmir cümlədə. Sonra əsr sözü sifət ola bilər. Əsr dost. Burada nədir? Sifət. Amma desəm, əsr mən istəyən havadır. Əsr mən istəyən havadır. Burada nə olacaq? Ədad olacaq. Qoy sözü. Ola bilər həm feil, ola bilər ədad. Məsələn, deyir ki, kitabı yerinə qoy. Kitabı qoy. Burada nə olacaq? Feil. Suala cavab verir. Nə et qoy. Bir də deyir ki, qoy gəlsin. Qoy gəlsin. Burada nədir? Ədaddır. Cümlədən çıxarda da bilərəm. Təsir gəlsin də deyə bilərəm. Və sual da vermək olmur. Nə et demək olmur burada. Burada ama suala cavab verir. Gəlsənə. Gəlsənə iki cür ola bilər. Bir, məsələn, gəlsənə bizə gedək. Gəlsənə gedək. Burada bütövlükdə bu ədaddır. Bir də var, deyir ki, bizə gəlsənə. Burada isə gəl sözü feildir, sana ədaddır. Babaya yazdırmışdım, yazmışdım ki, deməli, məlum növlərində. Gəlsənə bütövlükdə də ədad ola bilər. Təkcə ayrılıqda bu da ədat ola bilər. Bax, diqqətli olaq. Həmin məqam da burada da. Deməli, burada bütövlükdə ədatdır. Amma burada isə sana da sayılacaq. Gəl, verildi, sana ədatdır. Sana sənə. Sonra nə? Ola bilər əvəzdir ki, məsələn, deyir, nə istəyirsən? Nə istəyir? Burada olacaq əvəzlik. Bir də var, deyirəm, nə gözəl havadır, nə gözəldir və yaxud da. Burada nə olacaq? Qüvvətləndirici ədad. Sadəcə gözəldir də deyə bilərdim, amma nə ilə laf elədim, nə elədim? Cümlənin təsir gücünü artırdım. Necə də həmçinin?
Deyir, necə istəyirsən? Necə istəyir? Burada olacaq əvəzlik. Desən, necə gözəl kitabdır? Necə gözəl kitabdır? Burada nə olacaq? Qüvvətləndirici ədat. Özünüz deyən görürsünüz ki, artıq ədat nə işə yarayır, nədir funksiyası? Sadəcə qüvvətləndirir sözlərin təsir gücünü. Elə, ola bilər əvəzlik, məsələn, deyil, elə insan sifəti əvəz elədi, elə yazı, zərfi əvəz elədi. Yəni, bunlar da əvəzlikdir. Əvəzlik. Amma desəm, elə mən deyəndir. Elə mən deyəndir. Burada nədir? Ədatdır. Çünki salacaq, vermir, cümlədən çıxardı da bilər. Və yaxud da elə deyil düşünür. Nədir burada? Təsir gücünü artıran ədatdır burada. Burada olacaq ədat. Sonra belə, belə də həmçinin, bir var deyir ki, belə insan, burada olacaq səhvə əvəz eləyən əvəzlik. Desən, belə danışır, burada olacaq zərfi əvəz eləyən əvəzlik. Bir də var deyirəm, dostları belə tanımadı. Dostları belə onu tanımadı. Burada nədir? Burada isə qüvvətləndirici ədatdır. Elə dəqiqləşdirici ədat idi. Elə məsələsi dəqiqləşdirici ədatdır. Belə isə qüvvətləndirici ədatdır. Bunlar qarışdırılır. Deməli, belə ola bilər həm əvəzlik, sifəti və zərfi əvəz eləyən əvəzlik, bir də ola bilər ədat. Dostları belə onu tanımadı. Qoşma və ədat. Qoşmada bunu demişəm, yenə də deyirəm. Canlı, deməli, qədərlə əvəz eləyəndə, qədər, bir də görənlə əvəz eləyəndə olur qoşma. Məsələn, dəryaca ağlı var. Dəryaca ağlı var. Nəyinə əvəz eləyəm? Dərya qədər və yaxud da boyca məndən hündürdür. Boyca hündürdür. Boya görə. Düzdür. Canı görənlə əvəz elədim, bədənlə əvəz elədim. Nə olur? Qoşma olur. Bunlar da olacaq qoşma. Amma desəm ki, xırdaca balıqlar, xırdaca balıq, xırda balıq. Səhvli coğrafma dərcəsinin düzələn ədatdır. Və yaxud da onun bircə övladı var. Onun bircə övladı var. Burada bir sayıdır, amma canəlir qüvvətləndirici ədatdır. Bir də zərf üzərində şəkilçi ola bilər. Məsələn, astaca, yavaşca, dinməzca, rusca. Onu mən sizə zərflə də izah edəmişəm, qoşmada da izah edəmişəm artıq. Yəni, ola bilər bağlayıcı, ola bilər ədat. Məsələn, deyir ki, uşaqlara, yəni, məktəblilərə, deməli, yarış, keçirildi. Burada nədir? Aydınlaşdırma bağlayıcısı. Ümumiyyətlə, yəni aydınlaşdırma bağlayıcısı, tabiəsizliyin aydınlaşdırması. Burada izah edir uşaqlara, sonra izah edir ki, yəni məktəbli uşaqlara, məktəblilərə yarış keçirildi. Amma ədat kim olsa, sual ədatı olur. Məsələn, deyir ki, yəni bilmirsən, burada nədir? Sual ədatıdır. Sonra bunun yazılışına bağlı məqamlar deyim. Məsələn, deyil, oxuyursan mı? Burada necə yazılır? Biçik yazılır. Amma bağlayıcının işləsə, məsələn, deyil, səndə mi gəlirsən? Burada ayrı yazılacaq. Nəyə görə? Çünki bu da də bağlayıcıdır. Da olsa da ayrı yazılmalıdır. Da dəyə də biçik yazıla bilməz, axı bağlayıcıya necə biçik yazılsın ədə? Ona görə burada nə olacaq? Ayrı yazılacaq. Yəni, bağlayıcının işləsə, bunu ayrı yazılacaq. Ədəd haqqında bu qədər, ümid edirəm, başa düşdünüz. Nə aydın olmadısa, şərh bölməsində yazaq dərsiz ya da Instagram adresindən aynə.salman yazaraq suallarınızı verə bilərsiniz. Bəyəndinizsə, bəyən düyməsinə basmalı, növbəti videolar üçün isə abunə olmağı unutmayın. Sağ olun, sağ olun.